Hər vaxtınız xeyir. Əziz Azərbaycan xalqı. Azərbaycanda gedən parçalanmanın qarşısını almaq üçün mən Azərbaycan xalqına kömək etmək üçün mən Azərbaycan xalqının və Azərbaycan oğullarının müxalifət də daxil olmaqla strateji məqsədləri və problemləri haqqında danışmaq istəyirəm ki, qəti onlarda təsəvvür olsun ki, hansı məsələləri necə həll etmək lazımdır. Çünki Azərbaycanda ə, həll olunan bütün məsələlər xalqı qula çevirmək və Azərbaycan torpaqlarının itirilməsinə xidmət edən xarici siyasətə ə, xidmət edir və sülalı hakimiyyəti eləcə də o onun ə, bahçılığı ilə ə, monopolistlər ə, Azərbaycanda olan monopolistlər ə, deməli Rusiya ilə xarici ilə hər hansı bir ölkə ilə İranla əlaqədə olaraq Azərbaycanın əleyhinə işləyirlər və ə, xalqı və elincə də xalq oğullarını çaşdırırlar. Müxalifəti Deməli, əsas müxalifət partiya part, partiyalarını parçalamaq istəyirlər və bu, bu barədə artıq tədbirlər görülür və bunun axırı Azərbaycan üçün daha faciəvi olacaqdır. Azərbaycanı indiki sülahlı hakimiyyəti, oğrulu başı və cinayətkar sülahlı hakimiyyəti axıra kimi parçalayıb məhv eləndən sonra onların vicdanı yoxdur. Çıxıb gedicə hərəsi bir tərəf ermə, Ermən Ermənlər Bakını da Ə, tutacaq tutacaqlar. Belə getsə, 100% onu bilin və Azərbaycan sülahalı hökumətinin bunun daxli yoxdur heç. Vəcina da deyil. Maksimal pul yığıb xarici qaçacaq ermənlərə verəcək, deyəcək, nə istəyirsən, özün elə. Bu Azərbaycan xalqı budasan. Qulaq örülmüş, qəhqəbiyə örülmüş Azərbaycan xalqı ermənlərin əlinə vermək çox asan da olacaq. Çünki xalq artıq qulaq və e, deməli prostitusiya yuvarlandırılır. Bu, bu hakimiyyət tərəfindən və tamamilə monopolistlər tərəfindən e, hər şey nəzarət altına alınıb və xalqın qul qul kimi istəməsindən başqa heç bir əlaci yoxdur. Xalqı o günə saldılar. Və az çox bunun əleyhinə çıxan müxalifətini də parçalamaq üçün tədbirlər görülür və müəyyən müxalifətin içində olan adamlara müəyyən deməli pullar verməklə eləcə də deməli xaricdə Avropada və hətta Amerikanın özündə də deməli Azərbaycan xalqının qulaq çevrilməsini sualı hakimiyyəti tərəfindən manopozit tərəfindən qulaq çevrilməsini təhrifləyən dəstlər yaradılır və Azərbaycan xalqı beləliklə məhvə doğru sürətlə getməlidir. Və bu bu məsələ yəqin ki belə getsə, Azərbaycan xalqı ki 10 il 10 il çəkəcəkdir məhv olacaq. Rusiyanın planı onsuz da əvvəldən o İrandan kağız şimal Azərbaycanı alıb Azərbaycan xanlıqlarına onun məqsədi Azərbaycan dövləti yaratmaq deyil. Onu gördüm, maksimal cəhətdən tə, e, çalışırlar ki, Azərbaycan dövlətini məhv etsinlər. Və türklərin köməyi ilə yaradılan milli cümhuriyyətimizi, deməli, ləğv etsinlər. Və bu realdır. İndiki oğrubaşı və cənaətkar silahla tərəfindən həyata keçirilir. Rusların eləcə də xarici cəlbçilərin köməil. <coughs> Mən ona görə də Azərbaycanın xalqına və illəcə də ə, xalq oğullarına strateji planları demək istəyirəm ki, onlar nəyimiz uğrunda mübarizə aparacaqlar. <coughs> Bu, deməli, bütün strateji planlar və problemlər iki yerə bölünə bilər. Daxili siyasət və xarici siyasət. Azərbaycan xalqının daxili siyasətinin birincisi satqın və oğrubaşı cülalı hakimiyyətini sui-qəsdlə və ya xalq hərəkəti ilə devirməkdir. Bu mütləq baş verməlidir. Əgər bu bu ən böyük daxili düşməndir, sülalə hakimiyyəti və bu devrilməsə bu heç bir Azərbaycan xalqının qula çevrilməsi və prostitusiya çevrilməsi e, davam elib və xalq məhv olacaqdır. Bütün xalqın var dövləti də ancaq bir qrup monopolistlərin əlindədir. Xalq qula çevrilib. Ona görə də birinci bu e, cinayətkar dəstənin başında duran satqın və oğrubaşı sülalə mütləq dəvrilməlidir. İkincisi, eee, daxili siyasətin ikincisi, devriləndən sonra Azərbaycan ordusu ordusunun xain generalları həbs edilməli və Azərbaycanda yeni əsl milli türk ordusu yaradı, güclü türk ordusu yaradılmalıdır. Deməli, generallar, xain generallar və başdan Əzəməddin Sadıqov olmaqla mütləq həbs edilməli və ordu quruculuğu başlanmalıdır. Şəlalı hakimiyyəti devrildikdən sonra. Üçüncüsü monopolistlərin onları da belə cinayətkar monopolistlər demək olar. Monopolistlərin əlində olan bütün mülkiyyət milliləşdirilməli və dövlət nəzarətinə alınmalıdır. Bütün monopolistlər həbs olunmalıdır. İlçi Kamaləddin Heydərov olmaqla bütün hamısı. Çünki qeyriqanun hülə keçirib. Sülalənin qohumlarıdır. Bəzi Naxtivanlılardır, bəzi Ermənistanlılardır, eləcə də bəzi başqa regiondan olan Gəncədən və sairdən olan deməli monopolistlərdir. Bir sözlə monopolistlər o yerli bazlıq eləmədin bütün monopolistlər e, de, həbs edilməli və onların dövləti milliləşdirilməlidir. Çünki həmin monopolistlər anca xarici dövlətlərə agentlik eləmək yolu ilə birinci pula gətirib. Məsələn Kamaləddin Heydarov kimi. Kamaləddin Heydarov birinci olaraq İran agentliyinə razı olub, İran agentidir o. Kamaləddinin İran agenti olması İrandan e, deməli E, gömrük idarəsinin bütün pullarının İran dövləti tərəfindən bilərəkdən Kamaləddin Heydarova e, verilməsi və onun milyardlara çevrilməsinə şərait yaratdılar. O, çünki İranın agenti olduğuna görə və e, Kamaləddin Heydarov nəinki çəkicə e, böyük pullar ələ keçirib İran, İranın e, agent oldu. Oruşlara da yaxınlıq eləyir. Amma əsasən deməli İranə işləyir. Hətta ə, Amerika'nın qanunlarının zəif olduğuna görə indi Tramp tərəfindən gücləndirilir o qanun. Xüsusən Kaliforniya çox zəifdir. Ə, çox varlı yerdir Kaliforniya. İngiltərənin, nəinki Rusiyanın, İngiltərənin ə, bütün iqtisadiyyatından Kaliforniya bircə Kaliforniya bizim ştat mən hansı ki yaşayıram. Onun iqtisadiyyatı bütün ə, ə, nəinki Rusiya, hətta İngiltərədən də üstündü. O təsəvvür elyinçi bax ə, Kaliforniya heylə bir ştatdır, çox varlı ştatdır. Orda Camaləddin Heydarovun adamları hətta ə, raket üçün lazım olan sensorlar və ə, optik qurğuları alıb İrana ötürməsi barəsində böyük qiymət, əlbəttə satır Kanada alverçidir. Böyük qiymətə İrana satır, ə, lakin onun qarşısı tam güc tam şəkildə alınacaq. Mən bu məlumatları ə, ə, əldə etmişəm və sizə deyirəm. Amma Kamaləddinin deməli əsas cinayəti odur ki, o deməli ə, Gömrük İran İran'a getdi eliyərək gömrük pullarını halə keçirib, sonra o həmin pulların milliadlarla e, e, Heydər Əliyev və eləcə də onun oğlu İlham Əliyev ötməklə e, deməli e, baş e, oğrubaşı general olub. Tsavirlinin keç bir e, hərbi qabiliyyəti olmayan adamı general polkovnik rütbəsi veriblər. Çox böyük 3 ulduz generalı Nə də nədir bu o qanun olur. Əsl qanun olur Kamaləddin Heydərovdur. Və Kamaləddin Heydərov da bu saat hakimiyyət orundə mübarizə eləyir və müxalifətin bir istisnasın, xüsusən Naxçıvanlılar vasitəsilə müxalifəti parçalayır. Hətta şübhə var ki, Qurban Məmmədov və xalq cəfəsini tənqid edən nahiyə adında bir adam var. O ondan onun diavoqu və sairəsi var. O hamısı deməli ə, əslində xax çəphəsini məhv etmək üçün yaradılan yeni Kamaləddin əştiyan qrupudur. Və ə, bunu demə, Sərdar Məmmədovun qardaşı, nə isə də özünüz -öz bilirsiniz, o prezidentdi namizə. Mən şəxsən Bunu sizə çatdırmaq istəyirəm. Bu deməli ona görə də ə, xalq tərəfindən sülali hakimiyyət bütün günahların başı sülali hakimiyyətindədir və ən böyük oğrudur, oğru başı. Bütün bunlardan da ən çox pulu 80% pula alan odur. Və ordu generallarını həbs etmək, ordunu yenidən qurmaq sülali hakimiyyətindən sonra üçüncü monopolistləri həbs etmək içi Cəmaləddin Heydərov olmaqla və bütün onların əlində olan ıı, bütün ıı, deməli müəssisələr milliləşdirilməlidir. Bilirsiniz, Cəmaləddin Heydərovun heç bir xüsusi istedadı yoxdur, təmbel bir adam olub. Təsadüf nəticəsində İrana getdi elədiyinə görə gömrük pulları əlinə keçərək bütün ıı, Pull əlində olan adam da hər şey eləyə bilər də, bilirsiniz. Hansı puldan asıldı? Həmin pulların e, o, monopolistlərin əlindən alınmış pulların hesabına, eləcə də e, İlham Əliyevin e, e, və onun ailəsinə əlindən almış milyardların hesabına Azərbaycan da e, deməli e, kiçik bizneslər e, qurulmalıdır və e, kəndlərdə eləcə də şəhərlərdə bütün kənd, kənd 1 2 biz deməli kiçik biznes qura bilər, kənd təsərrüfatı məhsullarını istehsal edə bilər, hansı kök kəndə uyğundur və dövlətin də vəzifəsi odur ki, deməli xarixdən ən effektivli traktorları alıb kəndlilərə deməli ucuz qiymətə icarəyə vermək, sonra satmaq ucuz qiymətə Ə, hətta hökumətin ziyanlı olsa da və həmin pullar ə, deməli Azərbaycanın neftdən qazanmış ə, və oğurlanmış eləcə də gömrük gömrük vasitəsilə oğurlanmış milliyyətlərin hesabına olacaqdır. Sadəcə olaraq mən sizə hələ kiçik bir misal çəkmək istəyirəm ki, məsələn İlham Əliyevin ə, ki baş qızı Leylanın əlində 5 milyard pul var. O 5 milyard deməli 5000 kiçik məktəb təşkil olunsa, təkcə Leylanın pulu 5000 kiçik məktəbə hər birinə 500 min manat ə, deməli pul dövlət tərəfindən verilməli ki, o ə, tamamilə havaya, deməli kən təsərrüfatına olar, deməli inkişaf etdirə bilsin. Siz onda görərsiz ki, Azərbaycan xalqı nə qədər Kamaləddin Heydərovdan da, İlham Əliyevdən də eləcə də başqa monopolistlərdən Leyladan, Mərhibandandır. Onlar avaran biri də əllərinə işinə gəlmir. Pul həmin o milyardları onlar pul deməli rüşvət almaqla Heydər Əliyev fondu adı ilə rüşvət E, deməli cinayətkar qüvədə Heydər Əlifon vasitəsilə. İndi onun hər bir, deməli hər bir kiçik müəssisə 500 min e, deməli xalq hakimiyyət tərəfindən 500 min manat və ya dollar həcmində havay pul veriləcək ki, o bütün kəndləri və e, rayonları e, əlcədə şəhərlərdə olan kiçik müəssisələrin hamısını deməli e, həm e, yeni dəzgahlarla həm də traktorlarla kənd təsərrüfatını e, deməli təmin eləyəcək və onda görərsiz ki, Azərbaycan necə çiçəklənir. Yoxsa indi Azərbaycan xalqının yuxu yoxdanca quldur. O mütləq ki, Kamaləddin Heydarov işdə məldiyə başqa e, monopolistlərə, ya İlham Əliyevin yaratdığı Azərbaycanda banklardan tutmuş müəssislərə kimi e, eləcə də Ramiz Mehdiyevin onun erməni arvadın yarattığı müəssəsələrə işdə işləməklə xalq məşğul xaq quldu buca və qula məyindən də xilas olanlar kadınlar ansı ki ağır vəziyyətdə düşürlər məcburdular prostitusiya eləməyə. Özünüz -öz bilirsiniz ki bu dövlət tərəfindən ə, həyata keçirilir ki prostitusiyimi deməli gücləndirsin və onun üçün ə, ə, Məhmanxanalar, krotlar, mərkəzlər yaradır. Hamısı bunların əlindədir. Həmin prostitutlar da orda ərəblərə verilirlər özü. Gündə mən Azərbaycanı baxıram. Azərbaycanda ərəblər Azərbaycan qızlarını prostitut kimi istifadə edirlər. Başa düşün ki, o dövlət siyasətidir. Bu dövlət tərəfindən verilir. Heç bir qız, heç bir Azərbaycan oğlu və ya qızı prostitusiymə getməz, əgər ə, müvafiq şərait yaradılsa lakin indiki hakimiyyət xalqın düşməni olduğuna görə bütün pulları e, deməli e, sənayeyini hər dövlət tərəf hər şeyi monopoliyaya keçirib və bütün pulları ələ keçirdi və o xalqa vermir. Xalq da qul vəziyyətində o deməli ya işləməlidir işte, qul kimi bunlara bunların verdiyi e, deməli e, kiçik maaşla və yaxud da ki prostitusiya etməlidir. Ondaçı görürsünüz ki, Azərbaycan elə bir yerə çevrilir və bütün oradan yığılan pullar da Ərəblərdən hamısı buralara gedir. Bax, bu Azərbaycanı bunlardan xilas etmək lazımdır. Ona görə mən Azərbaycan xalqının və onun oğullarının strateji, eee, məqsədlərini deyirəm. 1-ci daxili düşmən olan oğrubaşı sülalə devrilməlidir. İkincisi, ordu generalları həbs edilərək Azərbaycan ordusu yenidən qurulmalıdır. Üçüncüsü, monopolistlərin hamısı həbs edilməli və onların əlində olan bütün pullar və müəssisələr milliləşdirilib kiçik müəssisələr şəklində xalqa verilməlidir və həmin xalq kim seçsə isə öz kiçik müəssisəsində başçı kimi seçsə, həmin adama 500 min məbləğində oğurlanmış Bu monopolistlər ki, başda sülahlı hakimiyyət olmaqla mərufəssə tərəfinə uğurlamış bunlar xalqa verləsidir ki, xalq deməli öz kiçik müəssisəsini inkişaf ettirsin. Kənd təsərrüfat məhsullarının alınması da, eləcə də şəhər məhsullarının hamısının alınması da hamısı deməli dövlət tərəfindən alınacaq standart qiymətlərlə çi xeyir eləsin kənd təsərrüfatı işçilərinə. Heç bir monopoliyanın üstündə ola bilməz bazarlar açıq olacaq. Onlar açıq şəkildə ə, deməli gətirib mallarını dövlətə təhvil verib öz ə, deməli xeyir ə, xeyir eləmə şərtindən öz pullarını alacaqlar ki, gələcəkdə inkişaf edə bilsinlər və daha böyük məhsiliyyə çevrilsinlər və daha yaxşı yaşasınlar. Və siz sizi inandıram Azərbaycan xalqı bütün dünyanın xalqlarının içində ən yaxşı yaşayan ə, xalqa çevrilə bilər. Birincisi bizim neft pulları ə çoxdur. Milliardlarla 130 milliad neft pulları var. Hamısı bunların əlindədir. Bunları almaq lazımdır. İkincisi olan müəssisələrin hamısının milləlləşdirmək lazımdır. E, xalqın özünə imkan vermək lazımdır ki, xalq varrana bilsin və özü idarə eləsin kiçik məhsələ. Sizi inandırıram, 4 saat gündə işləmək bəs eləyir bütün xalqa ki, həddindən artıq dərəcədə yaxşı yaşasın gözəl istirahət olsun və 5 gün 5 gün və 4 saatdan və yaxşı da pul alsın. Və onda xalq həvəsdən həvəsdən əsidir və biz görəlsik ki, bizim xalqın gücü və bacarığı nədir? Mən inanıram ki, bizim xalq dünyanın ən bacarıqlı xalqlarından biridir və biz bunu xalq oğullarının, xalqın özünün iştiraki ilə xalq oğullarının Məqsədi bu olmalıdır. Deməli, xalqa imkan vermək, monopoliyanı ləğv etmək, xalqın qul vəziyyətindən çıxartmaq və onların özünün e, kiçik müəssisələr yaradıb varlanmasına və az işləməyinə, eləcə də çox pul qazanmasına şərait yaratmaq. Bu sad e, deməli bəzi e, e, Avropa ölkələri belə edir və çox böyük mənfəəqət qazandırır bu kiçik bizneslə. Xalq tərəfindən, xalqın e, var dövlətini artırır. Sonra e, e, siyəsətinin si, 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 si axırı olacaq ki, daxili siyasətim, deməli, xalq məhkəməsi istimtəq orqanları bu e, sülalı hakimiyyətin eləcə də monopolistlərin bütün hamısını həbs eliyəndən sonra onların cinayəti üzə çıxarılacaq və xalqın gözü qarşısında hamısı güllələnəcəkdir. Bunlar güllələnməli adamlardır. Xalğı düşmən, xalğı qul edən, prostitut edən insanlardır. Bunlara bağışlama olmaz mütləq dillələmək lazımdır. Xarici siyasətdə də birinciyisi Rusiya ilə Azərbaycan xanlıqları arasında və İranla aparılan müqavilələri üzə çıxartmaq lazımdır tarixi müqavilələr. Onların deməli pozulmağı nəticəsində Ermənlər dəfələrinə Azərbaycan xalqını qırdığına görə Azərbaycanın xanlıqlarının Ermənlərə verilmiş torpaqları Azərbaycan tərəfindən bir tərəfli olaraq ləğv edilməli və silahlı e, müharibə yolu ilə e, a, bütün ermənilər Azərbaycan xalqıları arasından çıxarılmalıdır. Və bizim fabrik zavodlar belən xalqın əlində olsa çoxlu tanklar da buraxacaq, daha gözəl texnika buraxacaq. Xalqda yaradıcılıq daha güclüdür, nəinki bir qrup monopolistdə. Və e, birinci siyasət də deməli Həmin o Rusiya ilə Azərbaycan xanlıqları eləcədir, İran arasında olan müqavilələri üzə çıxardıb ləğv etmək lazımdır və müharibə yolu ilə ermənləri qovmaq lazımdır öz torpaqlarımızdan. İkincisi e, strateji məqsəd də İran'da kök hakimiyyətini bərpo etməkdir. Siz onu bilin ki, İranda 1925-ci il hələ 1925 ki 900-cü ildən 1925-ci il hələ ki Türk türklar şah olublar, hakimiyə hakim olublar. Və İrandan biz deməli tələb etməliyik ki, türk hakimiyyətini deməli bərpa etsin. Molla hakimiyyəti İranı uçurma aparır və bunun axırı yoxdur. Və İran türklərin əlinə keçsə, İran daha yaxşı ə, türk İran Türk Federativ Respublikası ola bilər. Və elə bir vəziyyətdə Azərbaycan dövlətinin özü respublikasının, cümhuriyyətin özü İranın tərkibinə keçə bilər. E, çünki İran e, fars hakimiyyəti deyil. İran türklərin axırıncı minillə kökləri hakimiyyəti olub və biz daha böyük ölkəyə federativ əsasla birləşərək öz ölkəmiz deyən türk ölkəsidir. Və e, bizim çox böyük, deməli e, həm hərbi cəhətdən, həm maddi cəhətdən, həm E, siyasi iqtisadi cəhətdən hər cəhətdən biz çox böyük üstünlüyə malik oluruq. Və e, bizim strategiyamızın ikinci istiqaməti də budur və bunu da həyata keçirmək mümkündür və burada e, bu işlər e, getməlidir. Lakin bütün bu işləri aparmaq üçün mütləq xilalı hakimiyyəti devrilməlidir. Bax, indi xalq oğulları seçimin şansı olsun içir. Bunlara bir-bir sui-qəsd eləmək lazımdır. O çox da çətin deyil. Öz deməli bütün bacarığını istifadə edib eləleməldi. Eləcə də Necməddin Sadıqov öldürülməldi. Nazir, güc nazirləri öldürülməldi. İlham Əliyevin özü və ailəsi öldürülməldi. Ya bunu seçin, yox ya da yaxşı istəyirsiniz, xalq hərəkətini seçin. Bax mən bu bu sözləri sizə mütləq deməliyəm bu sözlərin deməli Azərbaycanı tamamilə dəyişdirə biləcək bir siyasəti mən sizə deyirəm. Sağ olun.